Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Sizlərlə mənəm, Rövşən Məcidzadə, və Bağım Əmlak Agentliyi olaraq bu gün sizə Şuvalanda 3 sot torpaq sahəsinin üzərində səliqə ilə və keyfiyyətlə inşa edilmiş bu 2 mərtəbəli və 5 otaqlı bağ evini sizə təqdim edirəm. Mən bağ evi deyirəm, lakin bu ərazilər 4 fəsil üçün, deyərdim, yaşamaq üçün ən ideal məkanlardandır. Çünki demək olar ki, yaxınlıqda hər bir şey var sizin rahatçılığınız üçün. Yaxından ictimai nəqliyyat keçir, məktəb, bağça. Bir sözlə ən etibarlı yerlərdən hesab edilir. Bu bağ evində mənim ən çox xoşuma gələn onun planlamasıdır. İndi evin daxilindən də sizə video təqdim edəcəm. 3 sot olmağına baxmayaraq çox səmərəli 5 otaqlı bir evi inşa ediblər. Həyətə daxil olan kimi belə bir parkinq zonamız var. Burada bizim terasımızdır. İndi dəbdə olan barbeküdür. Evin kənarında həyət üçün nəzərdə tutulmuş sanitar qovşağıdır və belə bir filtrli hovuzumuz var. Ümumiyyətlə bağ evlərini bugünkü gündə filtr hovuzsuz təsvir etmək çox çətindir. Bu həm də sizin üçün investisiyadır. Belə evləri siz rahatçılıqla kirayədə verə bilərsiniz. Evə daxil olan kimi evin belə bir kiçik bir dəhlizimiz var, lakin sonra zalımız başlayır. Mənim ən çox xoşuma gələn, bəlkə deyərdim ki, yenilik edib sahibkar, bu gizli qapılardır. Çox gizli, belə maraqlı bir qapılar ediblər. Zalımız əşyalı sizə təqdim olunur və zaldan birbaşa olaraq mətbəxə keçiddir. Mətbəx çox səliqəli yerinə yetirilib hər şey. Mətbəxdən birbaşa olaraq hovuz görüntüsüdür. İki mərtəbəli layihələrdə birinci mərtəbədə yataq otağının olması çox vacibdir. Burada da birinci mərtəbədə sizin rahatçılığınız üçün yataq otağıdır. Yanında sanitar qovşağıdır. Və mən qalxıram ikinci mərtəbəyə. İkinci mərtəbədə isə bizi 3 yataq otağı və bir geniş qarderob otağı qarşılayır. Yataq otaqlarının biri master yataq otağıdır. Daxilində özünə məxsus olan hamam otağı var və bu yataq otağının əlavə olaraq eyvanı da var. Digər yataq otaqlarını sizə göstərirəm. İkinci mərtəbə üçün nəzərdə tutulmuş hamam otağını göstərirəm. Pləkanlarımız da çox gözəldir. Və beləliklə, dəyərli izləyicilər, gördüyünüz bağ evinin start qiyməti 410 min manatdır, lakin real müştərilərə xüsusi endirimlər mövcuddur. Müraciət eləyin, əlimizdən gələn köməkliyi sizə edək. Bağımaz illərlə çalışdığı sahibkarlardan xüsusi endirimləri əldə etməyi bacarır. İnşallah xeyir nədirsə, Allah onu sizə nəsib etsin. Görüşmək ümidi ilə, özünüzə yaxşı baxın.